Hər vaxtınız xeyir. MHM kitabından izahımıza qaldığımız yerdən davam edirik. Mövzumuz məhlul məsələlərdir və indidən qeyd edeyim ki, bu mövzu sizin üçün çox həddən artıq çox asan olacaq. Bunu əmin şəkildə mən sizə bildirirəm. Rahat şəkildə oturun, izahları izləyin. Ondan sonra bu məsələlərin ən azı 90-95%-ni hamınız həll edəcəksiniz. Mən buna çox əminəm. Çünki çətin mövzudur, çox asan mövzudur. Baxın, indi keçəcəm mövzunu, amma əvvəldən deyim, mövzu izahını iki hissəyə ayırmışam. Çox asandır ikisi də. Birinci hissənin izahını verəcəm. Bir 9 dənə sual həll eləyəndən sonra ikinci hissə olacaq. Ona görə bilin ki, mövzu izahı videonun irəlidəki dəqiqələrində bir dənə də mövzu izahı olacaq. Nədir o? Birinci hissədə, yəni indi başlayacağım izahda, ümumiyyətlə məhlul nə deməkdir? Beyninizdə rahat otursun deyə hissə gələndə birdən-birə yükləmirəm sizə, çox asan olacağına əminəm. Məhlul nə deməkdir? Ümumiyyətlə mənası nədir? Bu. Məhlulun faiz dərəcəsi nə deməkdir? Məhlulun faiz dərəcəsi necə hesablanır? Məntiqlə onun çıxarışını edəcəyik. Düstur çıxartacağıq, sonra vəssalam, bitdi. O düsturla biz artıq məhlul nə bilirik, faiz dərəcəsini nə bilirik, məntiqlə düsturun çıxarışını da bilirik. Vəssalam, bu da 9 dənə, lap istəyir 500 dənə sual versə çox rahat həll edəcəyik. Ondan sonra ikinci hissədə güya məhlulun çətin məsələləri var. İbadə deyəndə bəlkə bilməyənlər çox çətin görsənəcək, amma onlar bundan da asan olacaq. İndidən deyirəm sizə, çox asan üsul deyəcəm sizə, qablar üsulu çox rahat olacaq. İkinci hissədə nə öyrənəcəyik? İki məhlulu bir-birinə qarşıda belə tipli məsələ olacaq. İki məhlulu bir-birinə qarışdıranda alınan məhlulun faiz dərəcəsi məsələ üçün. Sonra məhlulun üzərinə boş su tökəndə alınan yeni məhlulun faiz dərəcəsi soruşula bilər sizdən. Məhlulun üzərindən su buxarlandırılanda alınan məhlulun faiz dərəcəsi soruşula bilər sizdən. Və məhlulun üzərinə boş saf maddə əlavə olunanda alınan yeni məhlulun faiz dərəcəsi soruşula bilər. 4 cür şey soruşula bilər. Amma bu 4 cür şeyin cəmi bir həll üsulu var. Həddən artıq, mən deyirəm, hətta əvvəlki mövzulardan da asan bir həll üsulu var. Ona görə rahat oturun, baxın. Mən indi birinci hissəyə başlayıram. Sadəcə əvvəldən deyirəm ki, təkcə birinci hissəni izləyib, mən mövzuna baxıb deyib gedməyin də. Çünki 9 sualda, 210-cu sualda artıq o deyim tiplər başlayır. Onda onların izahını verəcəm, beyniniz qarışmasın deyə. Yaxşı? Razılaşdıq, başlayıram.